Martın 19-da saat 16:00-dan etibarən birinci sinif elektron qeydiyyat müvəqqəti dayandırılıb. Təhsil Nazirliyindən verilən məlumata görə elektron qeydiyyat sistemi martın 29-u saat 12:00-dan etibarən yenidən aktivləşəcək. Qeyd edək ki, 2020-2021-ci dərs ilində ölkənin bütün ümumi təhsil müəssisələrinin birinci siniflərinə şagird qəbulu məktəbə qəbul eduaz sistemi vasitəsilə elektron qaydada həyata keçirilir. Birinci sinif elektron qeydiyyat prosesinə martın 10-undan start verilib.